Çinin paytaxtında 8-ci Pekin Beynəlxalq İncəsənət Biennalesi təşkil olunub. 2 ildən bir keçirilən Biennalenin bu ilki devizi rəngarəng dünya və ortaq gələcək olub. İncəsənət festivalında 113 ölkədən 640 əsər nümayiş olunub. Bura rəsm və heykəltıraşlıq əsərləri, fotoşəkillər, müasir incəsənət nümunələri, videolar daxildir. Çin Milli İncəsənət Muzeyində təşkil olunan sərgidə Azərbaycan rəssamları Nailə Əhmədovanın Böyük İpək Yolu və Rəfail Əliyevin Qaraçılar mahnısı əsəri nümayiş olunub. Nailə Əhmədovanın əsərində tarixi İpək yolunun keçdiyi ölkələrdəki dünyaca tanınan memarlıq abidələri əks olunub. Azərbaycandan isə Qız Qalası, Atəşgah Məbədi və Qobustan tarixi qoruğu təqdim olunub. Hər iki əsər Biennalə ziyarətçilərinin böyük marağına səbəb olub. Çin Ədəbiyyat və İncəsənət Federasiyasının, Pekin Meriyasının və Çin Rəssamlar Asosiasiyasının birgə təşkil etdiyi sərgi çərçivəsində simpoziumlar, ustad dərsləri, müəlliflərlə görüşlər təşkil edilib. Şahin Səfərov, Pekin.